Sabahınız xeyir olsun dəyərli izləyicilərimiz, gününüz aydın, xeyirli, ruzlu, bərəkətli olsun. Xoş gəldiniz proqramımıza, gün başladı, gününüz bizimlə başlasın. Biz bugün vətənə olan sevgidən, vətənə olan bağlılıqdan və əlbəttə ki, vətənpərvərlik mövzusu ətrafında danışacaq. Düşünürəm ki, demokratik Azərbaycan Cümhuriyyətinin vətəndaşı olaraq, yaşından, cinsindən, dinindən asılı olmayaraq, dünyanın istənilən ölkəsində yaşayırıqsa yaşayaq, biz borcluyuq öz ölkəmizi təbliğ və təmsil etməyə. Elə bununla bağlı çox dəyərli qonaqlarım var. Artıq onlar buradadılar. Böyük bir məmnuniyyətlə onları təqdim etmək istəyirəm. Respublikanın xalq artistləri Nürəddin Mehdixanlı, Eldar Mansurov. Gəlin, xoş gəldiniz. Sizi görməyimə çox şadam. Sağ olun, təşəkkür edirəm. Etirafımı edəcəm, xoş gördük sizi. Necəsiniz mən? Sağ olun. Necəsiniz mən? Xoş gördük, təşəkkür. Buyurun, zəhmət olmasa əyləşin. Kimə hara necə rahatdırsa söhbətimiz maraqlı olacaq. Düşünürəm, çünki hər birinizin ən çox sevdiyiniz mövzulardan biridir. Biz bugün tək olmayacaq, daha bir dəyərli qonağımız olacaq. O da Respublikanın xalq artisti Mübariz Tağıyev olacaq. Gəlin Mübariz mənim, xoş gördük sizi. Xoş gördük. Sizi görməyəmə çox şadam. Günlən günə gözəlləşirsən Ərz gəzir şöhrətin şanı Ant yerimiz sənin bayraq meydanı Döyünən qəlbi Azərbaycanı Hər daşında bir tarix yatır Hatirələr nələr oyadır İlham ilə yeni nəsillər bugün Adınla yeni tarix yaradır Sən oklar yurdusan əzəldən deyə Al o güllələri ucalır göyə Yol gedir şıxlı bir gələcəyə Bakın mənim qəlbi dəniz, dəniz şəhərim Dostum, yarım, candan əziz, gözəl şəhərim Sən gəncliyin son ünvanımsan Gəlb sirdaşım tək həyanımsan Harda olsam hər an anaram səni Sən mənim əziz mehriban şəhərim Nəğmə deyil sənə kürəklər Layla çalır hər akşam əzər Güneşlə doğulur hər gün yenidən Bu qədim, bu cavan, əbədi şəhər Hatirə dəftərin içər şəhər Üstünə oyandı bu mavi xəzər Üz tutaram sənə hər akşam səhər Bakın mənim qəlbi dəniz, dəniz şəhərim Dostum, yarım, candan əziz, mənim şəhərim Alır gecələrindən Səninlə hər yerdə fəxridirəm mən Bakın mənim
qəlbi dəniz, dəniz şəhəri Dostum, yarım, candan əziz, gözəl şəhərim Bakın mənim qəlbi dəniz, gözəl şəhərim Təşəkkür edirik, çox sağ olun. Xoş gəldiniz, Mübariz bəy. Həmişə siz gələsiniz. Var olun. Dəvətinizə görə minnətdarım. Çox sağ olun. Əlaxsız da vətənpərvərlik mövzusunda danışırıqsa, üç dost bir arada mütləq olmalıdır. Əlbəttə. Düzdür mü? Əlbəttə. Tam doğru. Buyurun, sizə necə rahat, sahada sizsə əyləşin. Nə gözəl yer seçirsiniz mənim üçün, çox sağ olun. Əlay. Lap yaxşı, ifadan sonra artıq bir daha xoş gördük hər birinizi. Necəsiniz, keyfiniz necədir, hər şey qaydasındadır? Yaxşılıdır, bayramdan sonra lap hər şey yaxşıdır. Lap yaxşı. Maaşlarımızı artırlarından sonra lap hər şey yaxşıdır. Ay, nə gözəl. Elə bax, bu pozitiv notlarda proqramımızı başlaya bilərik. Hə, İndar müəllim? Mən həmişə pozitivəm, valla. Məndən negativ görməzsən. Doğru söylüyorsunuz. Yəni, illərdir mən sizi tanıyıram. Maşallah, iş değişmirsiniz. Gözüm yoxdur, narahat olmayın. Və bugün biz vətənpərvərlik mövzusunda danışacağıq. Düşünürəm ki, hər birinizin ən çox sevdiyiniz mövzulardan biri budur. Çünki, İldar müəllim, sizdən başlayacağım. Çünki bu mövzuda ən çox bəstənilən mahnılar sizə aiddir. Mən ümumiyyən deyə bilərəm ki, mən yaradıcılıq, mənə başlayanda ilk mahnılarım, mənə vətənpərvərlik mahnıları olmuşdu. 79-cu ildən başlamışam yazmağa, vətən, yəni Bəşəkər bəstəkar kimi mahnılar. Əsasən də vaxtı yazanda ilk mahnılar hələ məndə olub vətənpərvərlik mövzusunda. Deməli, Bakı haqqında, Azərbaycan haqqında belə mahnılarla başlamışam. Sonra bərə oldu ki, həştəd birinci illərdir. Həmin o vaxtlarda mənə bir dostum var, şair Damir Gədəbəyli, mənə tanış elədi Əhməd Cavadın məli oğlu ilə. Yılmazına o mənə verdi Əhməd Cavadın şehirlərini və oradan götürdüm Əhməd Cavadın hər o vaxtı yazdığı və o vaxtın dövrünü vətənpərvərlik mahnıları idi, onlara yazdım. Sonra bərə oldu ki, bizim klasik şairlərdən Almaz İldırımın sözlərini Azərbaycanım o yazdım, onu 90-90-90-90-90-cı ildə yazdım. Sonra Hüseyin Cavidin sözlərini yazmışam. Amma ki, son vaxtlara, sonra keçdi, mənim yaxşı şairlərim olublar həmişə. Elə şehirlər veriblər ki, valla adam günahdır o şehirləri yazmasın. Məsələn, Nə bir Xəzirsi, Bəxtiyar Vahabzadə, nə bilim, Vahid Əziz, Baba Vəziroğlu, Pənah Rüstəm, İsmail Dadaşım, hamısı bu uşaqla çox yaxşı şehirlər yazıblar Bakı haqqında, Azərbaycan haqqında, bölgələrimiz haqqında. Yəni, bu şehirlər məni daha da bizə həvəsə götürüb, yaxşı şehir mətni olanda həvəsə götürüb. Bu mövzu da sizə yaxın olduğunuz üçün yəqin ki, onları bəstələyir. Vahşə, mən bir dəyə şey deyim ki, vətənpərvərlik mövzusu bütün bəstəkarların yaradıcılığında var. Diqqətlə, baxsız, Qara Qarayevdə də, Fikrət Əminov mahnılarında, yəni, bunlar bizim klasiklər, Cangir Cangirovda, Süleyman Ələsgərovda, Seyid Rüstəmovda, yəni hamısı yazıblar. Hamısı mahnılar da deyərdim ki, bugünə qədər ifa olunan mahnılardırlar. Bəs bu günümüzdə necə, Mübariz mənim, gənclərimizin marağı varmı bu sahə ilə bağlı? Bir şey, yəni, bugünkü günü vətənpərvər mövzu həqiqi mənada gənclərdə, hamısını demirəm, bir qismi müəyyən tədbirlərdə, yəni, repertuarlarından mahnı olmaq üçün istifadə edirlər. Çox cüzi bir qismi. Digərləri isə bu ürəkdən, daxildən gələndir. Vətənə torpağa bağlı gənclər bugünkü günə inandırıram ki, 99,9%-dir. Çoxluq təşkil edir. Yəni, mən bunu səmimi və bilə-bilə deyirəm. Bu, həqiqi mənada belədir. Yəni, bu tədbirlər də bunu göstərir. Elə təmasda olanda da bu söhbətlər də onu göstərir ki, yəni, bugünkü günə Azərbaycanımız, belə deyək, çiçəklənir və bugünkü gündə bu varlığı görməməyin özü bir demək o deməkdir ki, qəbahət olan dəqiqə. Əlbət. Ona görə bu uşaqlar da bunun çox gözəlliyi çox yaxşı duyurlar. Ordumuzun bugünkü günü uğurları və s. onları ta da ruhlandırır. Yəni, SSR-in məkanında olan vaxtlar vardır, tifət ki, ola bilər ki, indi verilişin yeri deyil, ancaq ki, valideynləri bu uşaqları elə bir yerə apardılar ki, heç avtomat düzü görmürdülər. Bugünkü günü tam əksinədir.
Valideyn istəyir ki, evladı əsgərlikdə olduğu kimi xidmət eləsin. Öz dövlətinə xidmət eləsin. Çünki öz sərhədlərini qoruyurlar bugünkü günü bunlar. Çox razıyam. Yəni, hər bir valideynin istəyi bugünkü günü odur ki, əgər bu əsgərdirsə, əsgər olmalıdır. Sadəcə elə təsirat yaranır ki, Nurəddin müəllim, vətənpərvərlik mövzusunda sırf bəlli bir tarixlərdə artıq bu ifalar səslənilir, tutaq ki, tamaşalar təqdim olunur izləyicilərimizə. Sizin fikriniz necədir? Mənə belə gəlir ki, vətənpərvərliyin mənbəyi vətəni tanımaqdan keçir. Çünki tanımadığın vətəni sevə bilməzsən, onun vətənpərvəri də ola bilməzsən. Vətənpərvərlik mənsub olduğun ölkənin, mənsub olduğun millətin tarixini bilməkdən, taleyini öyrənməkdən keçir. Bu mənada biz nə qədər övladlarımıza, bugünkü nəslə, ölkəmizi tanıtmağa çalışsaq, bu vətəni tanıtmağa çalışsaq, hər qarışını, hər yerini, tarix abidələrini, insanlarını, qədim mədəniyyətimizi, onlar daha çox vətənpərvər olacaqlar. Bilirsiniz, bəzən deyirlər ki, uşaqlara vətəni sevdirin. Uşağa vətəni necə sevdiririz? Tanımadığı şeyi necə sevə bilər? Öyrətməklə olmur vətəni sevmək. Vətəni sevmək, onu tanımaqla olur. Bu mənada, bu sayaq sizin verilişlər sizdə və başqa yerlərdə, bu sayaq, məsələn, vətənpərvərliklə bağlı tədbirlər, tariximiz öyrənməyimizlə, taleyimiz öyrənməyimizlə, hər tariximizi öyrənməklə, dövlətçi tariximizi öyrənməyimizlə biz özümüzü tanıyırıq, ölkəmizi tanıyırıq və vətənpərvər oluruq. Çünki vətən nədir? Vətən kimdir? Vətən anadır. Ananı necə sevməmək olar? Anadan necə imtina etmək olar? Ananın uğrunda necə ölməmək olar? Ana şərəfdir. Ana namusdur. Ana hər şeydir. Yaradılışımızdır. Ona görə də, bəli, vətənpərvər olmaq vətəni sevmək deməkdir, torpağını sevmək deməkdir, insanlarını sevmək, dilini sevmək, ədəbiyyatını sevmək, sənətini sevmək, mədəniyyətini qorumaq və təbliğ eləməkdən keçir. Əgər hər bir azərbaycanlı özünün tarixindən xəbər olmuş olsa, ona vətənpərvərlik dərsini keçməyə ehtiyac yoxdur. O bilsə ki, dünyanın ən böyük dövlətlərini, ən böyük imperiyalarını quran bunun millətidir. Karamanlı imperiyasını quran azərbaycanlılardır. Səlcuqlu imperiyasını quran azərbaycanlılardır. Osmanlı imperiyasını quran azərbaycanlılardır. Azərbaycan bəyləridir, Azərbaycan oğullarıdır, Azərbaycan sərkərdələridir, Azərbaycanın siyasət və dövlət adamlarıdır. Biz, təsəvvür edin, Kırımdan indiki Fars körfəzi deyirlər, Kəngər körfəzinə qədər hökmü keçən dövlət qurmuşuq, Atabəylər dövləti qurmuşuq, köklü köməcdir. Yəni, millətin övladları bunu tanıyanda təbii ki, vətənpərvər olacaq. Təbii ki, Şəmsəddin Eldənizi tanıyanda, Məhəmməd Cahan Pəhləvanı, Qızıl Arslan tanıyanda, Şah İsmail Xətaini tanıyanda ki, o boyda Səfəvi İmperiyasında dövlət dili məhz türk diliydi, Azərbaycan türkçəsi idi, onda vətənpərvər olmama mümkün deyil. Qarşıdan bizim aprel ayı gəlir. Azərbaycan ordusunun 2016-cı ildəki o ildırım sürətli müharibəsi ki, 25 il qurulmuş Ohanyan səddini 45 dəqiqə yarıb keçən Azərbaycan əskər, Azərbaycan oğlu. Hə, biz onları təbliğ eləyəndə, bizim gənclərimiz onları görəndə, əlbəttə ki, vətənpərvər olacaq. Deməli, vətənpərvərliyin mənbəyi tarixini bilməkdən, taleyini bilməkdən və buna sahib çıxmaqdan, özünü tanımaqdan keçir. Mən bu cür başa düşürəm, məncə bu belədir. Çox gözəldir, belə emosiyalarınızı bildirirsiniz. Həqiqətən də siz, ümumiyyətlə, dünən bu mövzulə bağlı biz müzakirələrimizi etdikdə, əlbəttə, bir gözdən keçirtdim, müəyyən verişləri izlədim, çıxışlarınızı izlədim və bir tərəfdən də fərəh hissi duydum. Bilirsiniz, əlbəttə, hər birimiz üçün həyat gözəl olmaya bilər, amma müəyyən faktlar var ki, biz bunları bilməliyik. Bayaq da verişin əvvəlində qeyd etdim ki, istənilən ölkələrdə yaşaya bilərik. Amma əgər Azərbaycan vətəndaşı, yəni bunun varlığını anlayırıqsa, bunun məsuliyyətini başa düşürüksə, biz həqiqətən də harada yaşamasından asılı olmayaraq cinsindən,
dinindən asılı olmayaraq biz bu ölkəmizi təbliğ etməliyik. Çünki həqiqətən də belə baxanda müasir artıq dövlətimiz qurulduqdan sonra bu qısa bir dövrdə nə qədər uğurlu işlərimiz var. Təbii, təbii. Biz təsəvvür edin ki, bizə böyük mədəniyyətlərini sırmağa çalışan ölkələr qadınlarına seçib seçilmək yani, hüququnu 39-dan, 40-dan, 45-də, 59-da veriblər. Qadın hüquqları bizdə biz var. Biz 1918-ci ildə Azərbaycan qadına seçib seçilmək hüququ vermişik. Bilirsiniz niyə? Çünki dünyanın ilk hökümdar qadınını yetişdirən bu millətdir. Yəni bu mənada bizim fəxr eləyəsi və vətənpərvər olmaqdan ötürü çox nəsnələrimiz, nədənlərimiz var. Təsəvvür edin, bizim dövlətçilik tariximizə baxın, biz nə qədər dövlətlər qurmuşuq dünyada? Düzdür, itirdiklərimiz də olur. Amma bu həyatdır. Millətin də taleyi bir insan taleyi kimidir. Dövlətin də taleyi bir insan taleyi kimidir. Qalxmalar, emmələr olur, təbiətdə də qabarmalar, çəkilmələr var. Hə, indi o çəkilən xalq, millət bu günləri 1 milyard yarım əhalisi olan Çinin də bayrağı New York'da Birləşmiş Millətlər Təşkilatının qabağındadır. Bugün bu tayda 10 milyon Azərbaycanlının qurduğu Azərbaycan müstəqil Azərbaycan Respublikasının bayrağı da oradadır. Bəli, bu vətənpərvərliyin mənbəyi bulardır. Necə sevinməyəsən, necə vətənpərvər olmayasan və necə gurur duymayasan ki, o bayraqların arasında mənim də bayrağım var. Təbii. O mənim millətimdir, o mənim dövlətimdir və bunu mənim millətim, dövlətim qazanıb. Bu onu ölümünə qoruyacaqsan. Yaşayacaqsan, yaşadacaqsan, amma yeri gələndə onun yaşaması üçün də ölümünə savaşmağı da bacaracaqsan. Əsrlər boyu olub zaten bizim iqid övladlarımız hər zaman öz vətəni uğrunda canından kimi keçib də, keçir də, keçəcək də. Düzdür? Şəxsən, mən zil notları çox sevirəm. Yəni, hər bir Azərbaycanlı, elə özümüzü götürək, öz tarixini bilmirsə, gələcəyini heç vaxt qura bilməz. %100. %100. Bu, yəni, həqiqətdir. Ancaq ki, mən nəyə gəlirəm? Mənim gənclik illərim qürbətdə, qürbət olmayan yerdə böyümüşəm mən. Ancaq ki, bu son illərin hadisələri, yəni, rock qruplar, nə bilim, nə, bir qədər siyasətdən uzaq adam, birdən-birə yurtdaşlarımın oradan qovub çıxarılması və nə vəziyyətdə mən bunları gördüm, dəhşətə gəldim. Bu vəhşilik bilirsiniz, yer üzündə filmlərdə görmüşük, konsulayerlərdə, nə bilim nələrdə, filmlərdə baxırıq ki, ikinci dünya müharibəsində yəni nələr olub, nələr olmayıb. Buna oxşar bir hadisə idi. Hətta yəni, orada bəzi bir qanunlar var idi, burada qanunsuz bir. Mən istəyirəm, deyəm ki, vaxt, zaman özü özlüyündə bizi tərbiyə eləyir, bilirsiniz, bunları görə-görə. Xocalını görə-görə və s. istər-istəməz büyünün gəncləri də, o iddə doğulan insanlar da, yəni əgər vətənpərvərlikdən bir qədər uzaqdırlar, onlar artıq yaxınlaşırlar o iddə. Yəni bu qədər şəhidlər verdik biz. Nəyin baxasınadır? Müstəqil dövlətimizi qurmuşuq deyəm biz. Yəni onlar da dərk eləyirlər ki, bu müstəqillik əgər hamımız bir olmasaq, bu müstəqilliyi saxlaya bilməyəcək, sizə qurban olun. Bir olmalıyıq bugünkü günü biz. Artıq yaşımın o vaxtıdır ki, mən bunu açıq-açığına deyirəm, öz fikrimi söyləyirəm. Gəlin, birləşin, bir yumruq olaq, bu dövləti qoruyub saxlamaq lazımdır. Ayrı heç bir yolumuz yoxdur və bu gənclər də, onların valideynləri də elə bələkdən uşaqlarını bütün böyütməlidir. Vətəni nə oldu bunu? Yəni, vətən nədir onlar üçün bunu bilməlidirlər. Biz də sənət adamları, istəyir teatr sahəsi olsun, istəyir yəni, musiqidir və s. İncə sənətin bütün sahələrində. Əlimizdən nə gəlirsə onu eləməliyik ki, bu səmimi olsun. Yəni, çatsın tamaşaçıya, bu gənclərimizə çatsın ki, bu səmimi gəlçdən olubdur, bu həqiqətdir, bu belədir. Yəni, onu eləyə biliriksə, yaxşıdır. Eləyə bilmiriksə, deməli, bu bizim günahımızdır. Bu, böyük bir günaha batırıq biz. Ən qədər tamaşalar var, ən qədər musiqi yazılıbdır. Böyük həcimli musiqilər, simfonik əsərlər yazılıbdır, oratoriyalar, mahnılar. Yəni, bunlar nə üçündür? Bu, yeni tariximizi yazırıq da biz bugünkü günü.
Yani elimizden gelen budur. Şimdi biz bunu eriyoruz. Eldar Merlim'le biz ulu önderimizin hatırasına, 90 illiğine bir 15 dakikalık hacimli bir oratorya yarattı. Yani istirad alemine bir kadar has olmayan da oratorya sözü. Ancak ki 5 yani mahnıdan ibaret olan bir silsilevi bir topluydu bu. Bilirsiniz ben ona gelirim ki eğer Heydər Əliyev müharibə illərində son illərdə Azərbaycana qayıtmasaydı ben bilər Azərbaycan əldən getmişdi. Yani bu həqiqətdir. Ona görə yani bu daxildən, ürəkdən gələn bir istək idi. 90 illiyə bir hədiyə elədik ki sözləri Babul Vəzri oldum ki musiqi Eldar Mansurov yani benim kismətimə düşdü ifa eləmək mahnıları. Bugünkü günü ayrı aralıqda bu mahnılar işlenir. Və birlikdə də indi fikrimiz var bunu simfonik orkestrdan ayrı bir, başqa bir rakusta yazaq, həll edək. Barın Əlim, bəzən bildirsiniz ki, sosial şəbəkələrdə orada müzakirələr gedir vətənpərvərliklə bağlı, bir-bir yaxşı bir mahnı qoyur ora və yaxud vətən, millət haqqında bir söz deyir. Özlərinin o, belə deyək də, dırnaq arası kosmopolit və beynəlmilçi hesab eləyənlər var. Ay bu vətən şüvənlər, ay bu vətən filan. Mən buradan elan eləyim, əgər vətəni sevmək, vətənini təbliğ eləmək, millətini, dövlətini qorumaq və təbliğ eləmək sizin anlayışınızda vətən şüvənliydisə, bəli, mən vətən şüvənim. Mən hər yerdə millətimin, vətənimin haqqını qorumalıyam və onu təbliğ eləməliyəm. Çünki bu mənim ölkəmdir, mənim vətənimdir. Razıyam. Birincisi, ikincisi onu demək istəyirəm ki, milli olmadan beynəlmiləlçi olmaq mümkün deyil. Milli olacaqsan ki, sən həm də bəşəri olmağı bacarasan. Sən özü tanıyacaqsan, özü təqdim eləməyi bacaracaqsan ki, dünya səni qəbul eləsin. Olduğun kimi, yəni Azərbaycanı sən taleyi ilə, tarixi ilə, musiqisi ilə, ədəbiyyatı ilə, ta ki, rəsim sənəti ilə, dekorativ tətbiq sənəti ilə, fərd olaraq, kim nəylə bacarırsa, hərb sənəti ilə, bütün bunlarla küllalında dünyaya təbliğ eləməyi bacarırsansa buyur, nə olursan ol, amma bu şəkildə təbliğ elə. Sən onda bəşəri olacaqsan, sən onda dünyanın bir parçasına çevrilirsən. Əgər bu dünyada, həmin bu dediyimiz böyük qloballaşan dünyada mənim xalçam, mənim xalım, mənim palazım, mənim musiqim, mənim tarım, sazım olmayacaqsa, mənim kinom, mənim teatr mədəniyyətim, mənim ədəbiyyatım, rəsim sənətim, rəngkarlıq sənətim olmayacaqsa, mənə lazım deyil o dünya və mənə lazım deyil o qloballaşan dünya. Dünya rəngləri ilə maraqlıdır. Dünya bizlə maraqlıdır. Biz əgər o böyük rənglər dünyasının içərisində bizim rəngimiz yoxdursa, deməli, dünyanın mədəniyyəti kasıbdır və rənglərin içərisində bir rəng azdır. Biz millət olaraq, baxın tariximizə, heç bir millətə qarşı haqsız hərəkət etməmişik. Razım. Kimsənin dilinə toxunmamışıq, dininə toxunmamışıq, soyqırım yapmamışıq. Bizə yapıblar, amma bununla bəri görün bu millət nə qədər böyük millətdir ki, hamını qucaqlayır. Dilindən, dinindən, irqindən asıl olmayaraq hamını qucaqlayır və biz bu günləri hamımız böyük Azərbaycan süfrəsinin başındayıq. Və bu belə də olmalıdır. Biz hamımız Azərbaycanlıyıq. Razıyam. Hər birimizin, ola bilir, hər birimizin bu. Amma Azərbaycan vətəndaşı olaraq. Bəli, bu ölkənin içərisində Türk də var, Kürt də var, Ləzgi də var, Tat da var, Yahudi də var. Hamısı Azərbaycanlıdır. Biz bu şəkildə daha maraqlıyıq. Deyirəm və təkrar eləyirəm. Azərbaycan Kürdün olduğu qədər Türkün, Türkün olduğu qədər Talışın, Talışın olduğu qədər Ləzginin, Yahudinin. Yəni bu ölkə üçün yaşamağa, yaratmağa, öldürməyə və ölməyə hazır olan o bayrağı, özünün bayrağı, o dövlət özünün dövləti hesab edən hər kəs bizim qardaşımızdır və bu ölkə onundur, bu dövlət onundur, o bayraq onundur. Hər kəs. Yəni vətənpərvərlik, yenə də deyirəm, bu yaşadığın arealda sənlə bərabər min illər boyu qanı tökülən, bu torpağın üstündə yaşayan, yaradan hər insanın vətənidir, hamımızın vətənidir.
Və bu rəngarənlik gözəldir. Mübariz müəllim, təsəvvür edin dünyanın ən gözəl bir buketi olsun. Al qırmızı qızıl güllərdən ibarət. Bir rəng. Ona nə qədər baxacaqsın? 3 dəqiqə, 5 dəqiqə, 10 dəqiqə. Sonra yoracaq. Amma bir də təsəvvür edin ki, bütün güllərdən, çiçəklərdən ibarət bir dəmət var, bir buket var. Bir çələng var. O, rənglərin müxtəlifliyini sayana qədər bir ömür gəldi, keçdi, bir nəsil dəyişdi, o bir nəsil. Yəni, həyat rəngarəngliyi ilə gözəldir. Amma bu gözəlliyi, bu rəngarəngliyi bir və bütöv halda qorumalıyıq, yaşatmalıyıq. Çünki bu bizim taleyimizdir. Bu bizim gələcək nəsillərə verə biləcəyimiz ən böyük nəsinədir. Bugünlə dünyanın çox yerlərində qırğınlar, qarşı durmalar, savaşlar, ölkə daxilində. Amma Azərbaycanda dünyanın xaricdən gələn hər bir insan, birinci onların dediyi budur ki, gecə saat 2-də, 3-də də Bakının küçələrində, Azərbaycanın istənilən bölgəsində çox rahat gəzirsən, bir kimsə səndən soruşmur ki, burada niyə burada, bu yerdəsən, biz bu şəkildə dünyanı özümüzə cəlb eləmək və deməli ki, biz barış içində yaşamaq istəyən bir xalq. Bizim süfrəmizdə hər kəs üçün nemət var. Amma o süfrəyə haram qatmayacaqsan, o süfrəyə dəyər verəcəksən, bu torpağa dəyər verəcəksən. Bu vətənin vətənpərvəri olacaqsın. Başqa yol yoxdur. Diplomatiyasının uğurudur ilk növbədə. Yəni, biz heç vaxt monomillət olmamışıq. Bugünkü günə həqiqi mənada, yəni SSRİ məkanında da söhbət var ki, beynəlmilə şəhərdə Azərbaycan. Bakımız xüsusən. Amma həm də milli şəhər. Həm də milli şəhər, bəli. Görün, bu qədər yəni xalqlar yaşayır bu torpaqda. Həqiqi mənada Azərbaycanlar sülhsevər insan. Bizim əlimizdən ziyan gəlməz heç bir vaxt. Sülhsevərik. Sülhsevərik. Qonaq sevərik, əlimizdən gələn də ürəyimiz açıq, hamı qapımız açıq, gəlin, ancaq görün. Aydan, bu bizim sərvətlərindən bağlıdır mı, nə ilə bağlıdır? Tarix boyu baxırsan belə qırğınlar və s. Yəni, o fikrə gəlirsən ki, bu bizim, bu torpağın sərvətləri ilə bağlıdır ilk növbədə. Əlim, heç görmüşsünüz söyüd ağacı, söyüd bağına daş açınlar, söyüd ağacından, çünki meyvəsidir, qısır, meyvəsi yox. Amma alma ağacına, əlbəttə ki, baş atacaqlar, oradan nəyisə qoparmağa çalışacaqlar. Amma əsas iş odur ki, bağban da olmalıdır, o ağacını, o meyvəsini, o meyvəni o ağacı yetişdirən torpağa qorumalıdır ki, övladlarına yedirtsin onu. Dəyərli izləyicilərimiz, xoş gəldiniz bu andan etibarən bizi izləyirsinizsə. Əlbəttə ki, gördüyünüz kimi çox dəyərli, çox hörmətli qonaqlarımız var. Biz bugün vətənpərvərlik mövzusunda danışırıq. Bu mövzu tükənməzdir və düşünürəm ki, hər bir ailədə mütləq evinizdə körpəniz varsa, bu sevginin ilk növbədə ailədən başlamalıdır. Ümiddə bitməyən arzu var Kürpünan ürəkdə sönməz arzular Bir ovuc ümiddə bitməyən arzu var Kürpünan ürəkdə sönməz arzular Arzular təmiz, arzular həzin, arzular gözəl, arzular Arzular bizim dünyanı gəzin, həyatın səsi arzular Arzular təmiz, arzular həzin, arzular gözəl, arzular Arzular bizim dünyanı gəzin Həyatın səsi arzular Qanadlı quş kimi arzular ucalır
her öten arzuda güzellik dalır. Yanadlı kuş kimi arzular ucalır. Her öten arzuda güzellik dalır. Arzular temiz, arzular nezir, arzular güzel, arzular. Arzular bizim dünyanı gezin, hayatın sesi arzular. Arzular temiz, arzular nezir, arzular güzel, arzular. Arzular bizim dünyanı gezin, hayatın sesi arzular. Sesi arzular, arzular temiz, arzular hazin, arzular güzel, arzular, arzular bizim dünyayı gezin, hayatın sesi arzular, hayatın sesi arzular, hayatın sesi arzular. Teşekkür ederim. Çok sağ olun. Güzel ifadeye göre. Bestesi kimin? Elbette ki Eldar Mansurov'un. Yes. Eldar Mansurov. Çok güzel. Bugün Eldar benim çok tevazökardı. Çok çok güzel. İş o yerdedir ki, ben musikini yazan da onu sen çalışmıram ki. Göze sokum ki bilirsin, acaba ben mahnı yazmışam, ne yazmışam. Yazın, ben de öz işimi görürüm. Bu da vatanperverliğin bir növüdür. Yani ki işimi gör, kocamat bulasın. Özü bilsin, hoşuna gelir, hoşuna gelmiyor. Ben biraz bayağıdan kulağı asıram bizim bu dostların danışıklarından. Ben istiyordum bir bağlıca vatanperverliğin başka bir, başka cüre danışım. Yani ki, Sovetler dövründe bizim sənətçilər əsasən çıxırdılar eseri adından. Çoxlu Azərbaycan musiqiçiləri, sənətçiləri gedirdilər xaricə, qastrollara gedirdilər. Veyahut her hansı bir dekadalar geçirdirdi. Ümumiyen gelirdi Sovet İttifakı'nın adından gelirdiler bunlar. Hiç diyen yoktu Azerbaycan, Tacikistan, Özbekistan veyahut Litva, haradası da. Sovetski muzikantı, Sovetski artist var, bana gelirdi bu şeyle. Bu müstakilliği elde olandan sonra ben bakıram görürüm mesela da. Şimdi bizim musikçiler gedirdiler ancak Azerbaycan adıyla. Bayağılar Murat'ta bir şey dedi ki, bizim özümüzün Azerbaycan var. Bu da öz Azerbaycanımızın öz adıyla gedirdiler bunlar. Mesela bu iş için de böyle bakanda, öyle 2000, diyelim ki 2000'ci yılın evvellerinden Heydar Aliyev fondu yarandı ve bu fondun demeli Mehriban Hanım, görün ne kadar Azerbaycan sənətini, sənətçilerini, təkcə sənət yox deyə Azərbaycan məişətini hamısını xaricdə təbliğ elədilər. Bax, nə qədər musiqiçilərimiz gedib, həm bu Heydər Əliyev fondunun yolu ilə. Dəstəyi ilə gedib. Simfonik orkestrlərimiz gedib, ansambullarımız gedib, xalq çalğarətləri məsələn də musiqiçilər gediblər. Sonra muğamatçılar gediblər, estradaçılar, cazmenlər. Yəni, musiqinin bütün janrlarına olan məsələn də, bələ baxanda, ifaçılar hamısı gediblər. Bəstəkarlar da iştirak ediblər. Dövlət yəni öz öhdəsinə düşən bütün imkanları sərf edir bizim üçün. Bizim əsas başlıca problemimiz ondadır ki, biz fərd olaraq nə etməliyik? Necə edək ki, fərd olaraq, yəni tutduğu vəzifəsindən asılı olmayaraq, işindən asılı olmayaraq, heç olmasa hərəmiz bir az da olsa öz sahəmizlə bağlı nəsə bir iş görsək, düşünürəm ki, damla-damla görürlər. Hərəmiz öz işinə məşğulur da.
Bax görə, aktordur kişi, bax, sadəcə olan tamaşalarda iştirak edir. Bax, bu cürə tədbirlərdə iştirak edir. Mübariz, məsələdə nə qədər bu usulləri ifa edir. Mən yazıram, məsələn, rəssam var, çəkirlər, sərgilər edirlər. Heykəltaraşlar heykəlləri ilə qoyurlar, özlərini də bədiləşdirirlər. Yəni ki, bu heykəlin müəllifi kimi. Həm də Azərbaycan xalqını qoyurlar bu heykəlləri də. Yəni ki, elə bən vaxtı ikən Nəsimin heykəli, Füzulinin heykəli, Nizamın heykəli. Bunlar nətər olur? Xalqımız üçün qalıb da bunlar da. Ki, rejissörlər kinolarını çəkirlər. Yəni, hamı hər öz işi ilə məşğuldur. Biz məşğuluq öz işimizlə. Bizim bu işlərimizi göstərən lazımdır. Bu göstərənlər kimlərdir? Yəni ki, qeydirəm o şəkildə. Heydər Əliyev Fondu bu işdə çox böyük işlər görüb. Bütün Azərbaycan deyirəm də ən yaxşı nə var, aparı xaricdə göstərir. Burada, içəridə, ben de öz daxilimizdə Azərbaycanda bizim televiziyalardır, radiyolardır. Əsas işi bunlar görməlidirlər. Çoxdur bizdə bu günlər kanallarımız. Amma ki, belə baxanda bir nömrəli kanalımız Azərbaycan televiziyasıdır. Bu işlərin həmişə başında, önündə Aztev deyənib, Azərbaycan kanalı deyənib, Azərbaycan radiosu deyənib. Çünki bu Azərbaycan televiziyası və radiosu kimi Azərbaycan sənətini, Azərbaycan vətənpərvərliyini, Azərbaycan millətçiliyini, hər şey bu cürə təbliğ edən kanal yoxdur ikinci. Razıyam sizlə. Bələ. Dünyanın hansı ölkəsində oluruqsa olaq, çox rahat şəkildə Azərbaycan televiziyasını izləyə bilirik. Və ən əsası bilirik ki, yanımızda qonaqlarımız olsa belə, yəni xəcalət çəkməyəcək hər hansı bir proqramı izləyərkən, elə deyil. Bələ. Çünki əgər biz bu millətin bir nümayəndəsiyiksə, mən istəmirəm orada hansısa bir qalmaqallı verilişlərin tamaşaçısına çevrilim. Mürətdimirəm, mən sizin hansısa müsahibənizi izlədim. O qalmaqallılar üçün başqa yerlər var. Razıyam ki sizinlə. Yəni istəmirəm ki Azərbaycan qadını bax belə təlaşlı. Yəni o sözləri heç dilimə gətirmək istəmirəm. Ona layiq olmayan dərəcədə biz ona təbliğ edirik öz içimizdə. Axı bizə təkcə özümüz baxmır. Təbii. Məsələn Burasiyadakı bir milləti var eləyən onun təhsil sistemidir. Təhsili. Millət nə qədər təhsilli olarsa, savadlı olarsa, dünya görüşü geniş olarsa, o qədər dünyada söz sahibi olur. Bizim müəllimlərimiz əslində millətimizin taleyini, sabahını qoruyucuları və təminatçılarıdırlar. Bu günləri biz o bağçalarda, o orta məktəblərdə kimi hazırlayırıqsa, o institutlarda kimi hazırlayırıqsa, bugünkü müstəqil Azərbaycan dövlətinin sabah idarə ediciləri, qoruyucuları onlar olacaqlar. Yəni həkimi, müəllimi, siyasət adamı, diplomatı, zabiti, bəstəkarı, rəssamı, fəhləsi, qurucu, hər kəs. Yəni, orada o məktəbdən başlayır hər şey. Mən indiyə qədər deyirəm ki, mən həyatda nə qazanmışamsa, müəllimlərimə borcluyam. Yəni, mənə belə gəlir ki, Azərbaycanda kim bu sözü deyə bilirsə, o sözü səmimi şəkildə etiraf eləməyi bacarırsa, onun müəllimləri yaxşı olub. Çünki birincisi, əgər bizi valideynlərimiz bu dünyaya gətiriblərsə, fiziki mənada gətiriblər bizə bu həyata, amma bizim ruhani dünyamızı və insan kimi dünya görüşümüzü formalaşdıran bizim müəllimlərimizdir. Onları bu günlər Azərbaycan təhsil sistemində çox ciddi islahatlar aparır. Bu günlər Azərbaycanlı gənclər dünyanın bir çox ən irəli gedən universitetlərində oxuyurlar, təhsil alırlar, onlar oranın düşüncə tərzini, orada nələr var, onları gətirirlər. Çünki biz özümüzə qapanıb qala bilmərik. Dünya bizi öyrəndiyi kimi, biz də dünyanı öyrənməliyik. Yəni, bu mənada bu günləri həmin əskər orta məktəbdə hansı tərbiyəni alıbsa, o şəkildə də o tərbiyənin məhsulu kimi orada xidmət edir. Bu günləri bizim sərhəd qoşunlarımızda xidmət edən gənclərimiz, orada xidmət edən elm sahəsində çalışan insanlarımız. Mənə belə gəlir ki, bugün əgər hansı millət var olmaq istəyirsə, ilk növbədə nəslin tərbiyəsi ilə, təhsili ilə ciddi şəkildə məşğul olmalıdır və deməli, ən böyük güc, ən böyük borc məsuliyyət kimin boynundadır? Yeni nəsil yetişdirmək üçün vətənpərvər, vətənini sevər, millətini sevər, dilini sevən, mədəniyyətini sevən və millətini necə böyük mədəniyyətə, əxlaqa sahib olduğunu, bəşəri bir millət olduğunu dünyaya tanıtmaq imkanını kim verir müəllimlərimiz? Deməli, əslində,
birinci vətənpərvərlər bizim müəllimlərimiz olmalıdır. Oradan başlamalıdır hər şey və hesab edirəm ki, bugün Azərbaycanda kifayət qədər bu müqəddəs peşənin layiqincə yerinə yetirən müəllimlərimiz var və hamımız əsl yenə də deyirəm, onlara borcluyuq. Amma ən böyük müəllim 21-ci əsrdə ən böyük müəllimlərdən biri və hər gün hər birimizin evinə icazə istəmədən daxil olan televiziya var. Və çox bu güclü bir silahdır. Güclü ideoloji silahdır. O silahdan faydalı və düzgün şəkildə istifadə edirsənsə, oradan ancaq hamı qazanır. Amma o silahdan istifadə eləməyi bacarmayıb, sən o silahdan ateşi özü açırsansa, bu çox xatalı bir şeydir. Bugünləri biz özümüzə məxsusluğumuzu qorumalıyıq. Azərbaycan qadınının özəlliyini və gözəlliyini, əxlaqını, mədəniyyətli tərbiyəsini təbliğ eləməliyik. Budur vətənpərvərlik. Azərbaycan qadınına, anasına, xanımına dəyər vermək. Vətənpərvərlik. Bugünləri biz seriallarımızda, bədii filmlərimizdə, tamaşalarımızda, televiziya proqramlarımızda Azərbaycan kişisini savaşmağı bacaran, əxlaqlı, ailə canını, ailəsini, övladını sevən, vətənini sevən şəkildə təqdim eləməliyik. Bilirsiniz, biz baxırdıq o zaman çəkilmiş filmlərə, biz baxırdıq da ki, 7 oğul istərəmdə aktyorlar kimi yerimək istəyirdik, oturmaq, durmaq, onları təqlid eləyirdik. Çünki deyirdik ki, orada olan ən yaxşısıdır. Və ən əsası özümüzü onlara bənzətmək istəyirdik. Bənzətməyə çalışırdı. İdeologiya var idi. İndi biz nə eləməliyik? Biz bu günləri həmin o televiziya deyilən silah var, ekran var. Ora bu millətin həqiqi mənada əxlaqlı, tərbiyəli, yüksək intellekt, dünya görüş, elm, ürfan sahibi olan insanlarımızı çıxartmalıyıq. Oradan onlar millətə müraciət eləmək haqqı qazanmış adamlar ora çıxmalıdır. Və mən sizi inandırıram, bugün Azərbaycanda bu insanlar kifayət qədərdir. Mən sizinlə razıyam. Və mən minnətdaram ki, bəli, mən bir daha şərik olum. Bu günlər Azərbaycan televiziyası, mədəniyyət kanalı və bir neçə digər kanalımız var ki, bunlar həqiqi mənada doğrudan da, hamısını demirəm. Yəni, hər şey göz önündədir. Bunlar bizi millət olaraq orada olduğumuz kimi göstərməyə çalışır. Bəli, bugün bizə dünya baxır. Bugün təkcə Azərbaycanlı baxmır. Maraqlı bir şey demək istəyirəm. Bizdə teatrda tamaşalar hazırlanırdı. Və qabaq bəstəkar dəvət olunardı və hər tamaşa üçün orijinal musiqi yazılardı. İndi rahat bir yol tapıblar, oradan-buradan topluyurlar, filan eləyirlər, bir bəli tamaşa hazırlarlar filan. Amma mən buradan birdən müraciət edirəm və teatr rəhbərlərinə, bizim rəhbərlərimizə müraciət edirəm ki, nədən Azərbaycanda bir çox teatrların, bir çox tamaşalarına orijinal musiqi yazmış və gözəl musiqi yazmış. Öldür müəllim, nədən siz yığma musiqi edirsiniz? Burada canlı bəstəkar var və həqiqətən də gözəl musiqilər yazır bizim bir çox tamaşalarımızı. Biz bütün problemləri bugün həll eləmək gücündəyik və iqtidarındayıq. Bugünləri ölkə başçısı, cənab prezident, teatrların, teatr əməkçilərinin, konsert müəssisələrinin, dövlət büdcəsindən maliyyələşənlərin maaşını 50% artırdı. Ona qədər minimum əmək haqqı 38% artırılıb. Bu günləri ondan əlavə olaraq paytaxt teatrlarının hər birinə 200 min manat pul ayrıldı. Əyalət teatrlarına 100 min manat pul ayrıldı. Bu günləri mən sizə buradan deyirəm və dediyim sözün də arxasında dururam. Bu günləri hər hansı bir tamaşıya, hər hansı bir bəstəkarı dəvət edib, orijinal musiqi yazdırmaq tamaşıya hər teatrın gücündədir. Hər teatrın gücündə dövlət bu paranı verir, biz ortalığa sənət nümunəsi qoyaq. Ciddi işlər qoyaq ortalığa. Dövlətin ayırdığı pul para dam, işıq, qaz pulu vermək üçün deyil. Onu teatrın özü öz imkanlarından eləyə bilir. O paralar ayırıb sənət yaradaq. Millətimizi təbliğ eləyək. Orijinal musiqi ilə və həmin vətənpərvər tamaşalarla. Hər hansı bir teatrın rəhbərləri oturmalıdırlar məsələn də. Olan da bədii şurası var teatrın içində. Bunlar məsələn oturur da filan tamaşa qoyucu. Rejissör kimdir filan kəs.
Yani ki bu rejissörlere tapşırmadım. Ben özüm həmişə hani keçmişlere sovet vaxtlarında deyirdim ki, bir rejissör bir bəstəkarla işləyib, bir rejissör 10-15 tane filmi işləyib. Deyirəm, gündə kitab olsun, başlaya bilərsən. Eyni bu bəstəkarın rəst xətti var da. Bir gün bu dinə işlə, bir daha oyun işlə. Müxtəlif işlə ki, biraz fərqlənsinlər bir-birindən də. Hamısı bir-birinə oxşayırlar. Baxırsan, bindiki tamaşalar da elə. Bak, bərə-bərə şeylərdir. Yəni, bu temanı səhər-səhər... Amma Eldar mənim bəstələdiyim mahnıların heç birisi bir-birinə bənzəmir. Hə? Bəlkə bir ifadə davam etdirək. Bilirsiniz, böyüklüyü ondadır ki, hər bir müğənninin özünə uyğun mahnı seçib verir. Hər bir müğənninin səs diapazonu var, səs tembri var. Yəni, bu insanın özü özlüyündə kim olduğunu bilə-bilə mahnıları seçib onlara təqdim edir. Yəni, bu da bir böyüklükdür, bəstəkar tərəfindən. Yəqin ki, bəlli bir zamandan sonra yenidən bir araya gələrik. İnşallah. Hər birinizə ilk növbədə Allahdan can sağlığı arzulayıram. Və bir vətəndaş olaraq sizinlə fəxr edirəm. Və yavaş-yavaş çox gözəl bir musiqi nömrəsi ilə proqramımızı yekunlaşdırırıq. Düşünürəm ki, mübariz mənim. Odlar tək qalxı bu can, qaranlığın ağrında sal. Sinəsində nə kətongal, ey göylərə qanada çan. Odlar yurdu Azərbaycan. Bugün dəstin özəlində, min qüdrət var əməlində. Ey əbədi yanar ocaq, ey şöləsi göyə uçan. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Qalxıb havalansan, haqqın özü sənə həyan. Hər qarşı əziz olan, suyu şərbət, daşı mərcan. Ana yurdum Azərbaycan. Bugün bəxtin özəlində, min qüdrət var əməlində. Ey əbədi yanar ocaq, ey şöləsi göyə uçan. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Yaşa, var ol Azərbaycanım, torpağın bərəkətli. Göylərin bulutsuz, sabahın şıxlı, nurlu olsun doğma vətənim, Azərbaycanım mənim. Bugün bəxtin özəlində, min qüdrət var əməlində. Ey əbədi yanar ucaq, ey şöləsi güya uçan. Can Azərbaycan, bugün bəxtin özəlində, min qüdrət var əməlində. Ey əbədi yanar ucaq, ey şöləsi göyə uçan. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Can,